Bugün Respublikamızda dövlət uşaq siyasəti uğurla həyata keçirilir. Uşaqların intellektual, fiziki və psixoloji inkişafının, onların şəxsiyyətinin hər tərəfli formalaşması, yaradıcı mühitdə böyüməsi və idmanla məşğul olması üçün zəruri şəraitin yaradılması daim diqqət mərkəzində saxlanılır. Uşaqlarla bağlı məsələlərə dövlət səviyyəsində böyük həssaslıq göstərilir, onların müxtəlif sahələr üzrə istedadları vaxtında üzə çıxarılır, stimullaşdırıcı tədbirlər həyata keçirilir. Məktəblərdə şagirdlərin ağır keçən dərs rejimindən sonra asudə vaxtlarını səmərəli keçirmələri üçün məktəbdən kənar təhsil müəssisələrinin mühüm əhəmiyyəti var. Həmin müəssisələrdə şagirdlər zehni gərginlikdən uzaqlaşaraq yaddaşlarını yeniləyirlər. Təbii ki, uşaqların maraq və bacarıqlarının, intellektual səviyyələrinin üzə çıxarılmasında, onların yaradıcılıq qabiliyyətlərinin inkişafında və fiziki cəhətdən sağlam böyümələrində məktəbdən kənar təhsil müəssisələrinin fəaliyyəti danılmazdır. Mütəxəssislər hesab edirlər ki, məktəbdən kənar təhsil uşaqların psixoloji cəhətdən sağlam formalaşması ilə yanaşı, onlarda kollektivçilik təcrübəsinin yaranmasında böyük rol oynayır. Buna görə də Muxtar Respublikada məktəbdən kənar təhsil müəssisələrinin fəaliyyətinin təşkili həyata keçirilən islahatların əsas istiqamətlərindəndir. Bu baxımdan Heydər Əliyev Uşaq Gənclər Yaradıcılıq Mərkəzinin xüsusi rolu var. Mərkəzimizdə bir çox elmi və yaradıcı innovativ dərnəklər yaradılmışdır və bu dərnəklərdən robotexnika, memarlıq, dizayn, mental aritmetika, sürətli oxu, mat plus dərnəkləri innovasiyalar və uşaqların inkişafı şöbəsində fəaliyyət göstərən dərnəklərdəndir. 2019-20-ci tədris ilində bir çox yaradıcı innovativ dərnəklər də yaradılmışdır ki, bunlara ağac üzərində oyma, metal üzərində döymə, dulusçuluq, xalçaçılıq, ağac üzərində yandırma, ebru sənəti, qum sənəti və s. kimi bu dərnəklər də daxildir. Bundan əlavə, mərkəzimizdə yeni fəaliyyətə başlayan 2019-20-ci tədris ilində qızlar üçün bədii gimnastika, 2020-21-ci tədris ilində isə qızlar üçün voleybol dərnəkləri də artıq fəaliyyətə başlayıbdır. Heydər Əliyev Uşaq Gənclər Yaradıcılıq Mərkəzi Muxtar Respublikada fəaliyyət göstərən ən böyük məktəbdən kənar təhsil müəssisəsidir. Mərkəzdə 61 otaq, şahmat sinifi, kitabxana, idman, gimnastika və iclas salları yerləşir. Qeyd edək ki, mərkəzdə 5 şöbədə 44 adda dərnək fəaliyyət göstərir. Dərnəklər öz profilinə uyğun tədris olunur. Naxçıvan Muxtar Respublikası Ali Məclisi sədrinin tapşırığı ilə mərkəzdə robotexnika, memarlıq dizayn, mental aritmetik, xalça çılıq, metal üzərində bədii döymə, ağac üzərində oyma, ebru sənəti, qum sənəti, dulusçuluq, dram, gimnastika və sürətli oxu, eyni zamanda bir sıra dərnəklər yaradılıb. Qeyd edək ki, mərkəzdə eyni zamanda innovativ dərnəklər də fəaliyyətə başlayıb. İnnovativ dərnəklərdən digəri isə memarlıq dizayndır. Bu da uşaqların daha da marağını cəlb edən dərnəklərdən biridir. Muxtar Respublikamızda memar əcəminin davamçılarını yetişdirmək məqsədi ilə mərkəzimizdə fəaliyyət göstərən bu dərnək uşaqlara sözün əsl mənasında memar olmağın sirlərini aşılar. Onu da qeyd edim ki, məktəblərdən bizə müraciət edən uşaqların əksəriyyəti, memarlığa maraq göstərən xüsusilə uşaqlarımız özləri də etiraf edirdilər ki, əvvəllər biz düşünürdük ki, memarlıq peşəsini seçsək, hardan, bunun sirlərini hardan öyrənə bilərik. Amma bugün bizim üçün çox xoşdur ki, bu mərkəzdə, Muxtar Respublikamızda bizim üçün belə bir şərait yaradılıbdır və biz burada istədiyimiz materialları öyrənə bilirik. Bundan əlavə şöbəmizdə beyin əsaslı təlimlər verən dərnək var ki, bunlar da mat plus, mental aritmetika və sürətli oxudur. Nəyə görə beyin əsaslı təlim deyirəm? Bu dərnəklərimizdə, yəni digər, mərkəzimizdə fəaliyyət göstərən digər dərnəklərdən fərqli olaraq, bu dərnəklərdə beynin hər iki payı eyni anda işləmə qabiliyyətinə malikdir. Beyin əsaslı digər bir təlim sürətli oxuma proqramıdır. Sürətli oxuma effektli bir oxuma şəklidir. Və bəziləri düşünürlər ki, sürətli oxuma anadan gəlmə bir qabiliyyətdir, vərdişdir. Amma bu belə deyil. Əksinə, sonradan qazanılan bir vərdişdir. Bunda əsasən,
Bu dərnək proqramını mən özüm tədris edirəm. İlk əvvəl dərnəyə müraciət edən uşaqlar arasında diaqnostik qiymətləndirmə aparıram. Və bu qiymətləndirmə nəticəsində uşaqlarımızda oxumasına mane olan amillər ortaya çıxarılır və bu çıxarılan problemlərə uyğun olaraq uşaqlar o yöndə təlimlərimizi keçirik. İlk əvvəl onu qeyd edim ki, bu dərnəyə uşaqlar nə üçün müraciət etməlidirlər? Oxuma istəyi olmayan, söz ehtiyatı az olan, xəyal gücü, göz bıcağı az olan, inşa yazı qabiliyyəti olmayan, öz fikrini ifadə etməyi bacarmayan uşaqlarımız ən çox bizə müraciət edir. Və bu dərnəkdə uşaqlar dərnək proqramında əsasən nə qazanırlar? Geniş göz bıcağı, xəyal gücü, böyük söz ehtiyatı və fikrini dolğun ifadə etmə bacarığı, sərbəst və kollektiv şəkildə işləmə bacarığı və sonda sürətli oxuma bacarığı. Və qeyd edim ki, dərnək proqramının sonunda, yəni əldə etdiyimiz nəticə, uşaqların bir dəqiqə ərzində 350-400 söz oxuması və oxuduğunun 60-70%-ni anlamasıdır. Bu dərnəyə 6 aydır ki gəlirəm və mənim oxuduğum söz sayı 350-400 arasına çatır. Bu dərnəyi çox sevirəm, çünki bu dərnəyə gələndə mən kitaba marağım artır, motivasiyam güclənir və tez-tez kitab alıb oxuyuram. Və əvvəl dərs oxuyanda diqqətim tez-tez yayınırdı, ancaq indi bu dərnəyə gəldikdən sonra mənim özümdə də diqqətim inkişaf elədi, göz bucağım artdı. Müəllimimizin sayəsində biz kitablarımızı daha sürətli oxuyuruq, oxuduqlarımızı da daha yaxşı yadımızda saxlaya bilirik. Bu dərnəyi mənim cəlb məqsədim daha çox kitablara daha çox marağımın artması idi. Mən bir dəqiqədə oxuduğum söz sayı 250-300 söz arasıdır. Bu dərnəyə mənim marağım vardır. Bu dərnəkdə mən daha çox kitablarımı daha çox oxuyuram. Mən bu dərnəkdə göz çalışmaları kitablar müxtəlif kitablar oxuyuram. Dərnəkdə mənim kitablara olan marağım daha çox artıbdır. Mən 6 ay ərzində 10 kitab oxuyub bitirə bilirəm. Son illərdə dünya təhsil sistemində ən mühüm trendlərdən biri kimi aktuallıq qazanan STEM təhsil, müasir təhsil fenomeni kimi peşəkar səriştələrə malik mütəxəssis hazırlığında mühüm istiqamət kəsb edir. Onun hədəfi şagirdlərdə yüksək mütəşəkkil düşüncəni inkişaf etdirmək və əldə olunan biliklərin layihə təlimi vasitəsilə texnologiya, mühəndislik, riyaziyyat və incəsənət kimi fənlərdə səmərəli tətbiqinə nail olmaqdır. Şöbəmizdə 2021-ci il yanvarın 1-dən etibarən STEM dərnəyi fəaliyyətə başlayır. Belə ki, STEM artıq dünyada öz aktuallığını qoruyub saxlayır. STEM dərnəyi 5 elmin birləşməsindən yaranan bir fəaliyyətdir. Burada uşaqlar əsasən yaradıcı qabiliyyətini, elmini, sənətini, mühəndislik və texnologiya qabiliyyətlərini üzə çıxarırlar. Və onlar özlərini, xüsusilə də uşaqlarımız onu qeyd edim ki, tullantılardan istifadə edərək öz təxəyyüllərində canlandırdığı robotlar hazırlayır və bu robotlara proqram vasitəsilə hərəkət verirlər. Dərnəyin qısa müddətdə yaranmağına baxmayaraq, uşaqlar burada daha çoxdur, yəni tələb artır da, yəni uşaqlar daha çox bura gəlməyə çalışırlar. Burada gətirdikləri, məsələn, deyək ki, butulka qapaqlarından, penoplastdan, karton vasitələrindən model düzəltməyi daha çox sevirlər. Bu da uşaqların elə bir ki, məntiqi təfəkkürünü daha da yaxşılaşdırır və komanda şəklində işləyirlər. Buna görə də bu dərnəyin əhəmiyyəti çox böyükdür. Mən bu dərnəyə gələndə boş vaxtlarımı səmərəli keçirdirəm. Dərslərimlə yanaşı əl işləmə qabiliyyətimi artırıram, bu maşını düzəldirəm. Bu yəni təmiz demək olar ki, tullantılardan düzəltmişəm, bu qapaqdır, məsələn, kardondan kəsib düzəltmişəm. Bu əslində kəsib birinci bu işi çalışıram, gələcəkdə elə bir bunu təkmilləşdirəcəyəm. Hətta fikrimdə, məsələn, var ki, gələcəkdə bu, məsələn, bunun fərqli modelini min axtaran maşın kimi düzəltmək olar. Bu minə gələbir gedəndə beyin yığıb, minanı tapanda elə bir siqnal görmək. Bu həm də insan, mənim fikrimiz insan tələfatını da azalda bilər müharibələrdə. Mənim bu dərnəyə gəlməyim çox yaxşı oldu. Muxtar Respublikamızda da bu dərnəyin açılması dün bizim uşaqlar, gənclər adına çox yaxşı oldu ki, hər öz ailə qabiliyyətini burada yaxşı inkişaf elətdirə bilər.
Qeyd edək ki, Muxtar Respublikada ümum təhsil məktəblərində də STEM təhsil metodu tətbiq olunur. Məktəblərdə STEM şagirdlərə kommunikasiya, komandada işləmək, kritik və yaradıcı düşüncəni tətbiq etmək kimi 21-ci əsr bacarıqlarından istifadə olunmaqla yaradıcı öyrənməni təmin edir. Elmi istiqamətdə fəaliyyət göstərən Memarlıq Dizayn Dərnəyində uşaqların kompüter bacarığı ilə yanaşı, yaradıcılıq qabiliyyəti, fəza təsəvvürü, estetik zövqü də formalaşır. Bu dərnəkdə əsas məqsəd o Naxçıvan memarlığında, məsələn, Əcəmbər Bəkir oğlunun istifadə elədiyi ornamentlərdən, naxışlardan, bugünkü gün müasir memarlıqda istifadə olunan ornamentləri burada şagirdlərə izah olunur. Bizim üçün bu dərnəkdə ən çox üstünlük verdiyimiz biz təbii ki, əl işidir, əldə eskiz layihələ çəkilir və kompüter vasitəsilə, qrafik proqramlar vasitəsilə çəkilən əl işləri proqramlar vasitəsilə yığılır, tətbiq olunur. Yaradılan bu şəraitə görə uşaqlar gəlir, memarlığı və onun sirlərini burada daha ətraflı öyrənir. Qədim və müasir memarlığın vəhdətini burada anlaya bilirlər. Memarlar arasında keçən illərdə bir sərgimiz oldu. Bu il isə, məsələn, fevral ayının 18-də bizim memarlar arasında rayonda bildirici fəaliyyət böyle bir dərnəklər fəaliyyət göstərir. Onlar arasında yarışma keçiriləcək memarlar arasında kimin eskiz layihələri və kimsə qrafik proqramında daha yaxşı, daha sərfəli istifadə edir. Və əsas məqsədim odur ki, kim isə qabiliyyəti, kim riyazi bilikləri, əl qabiliyyəti daha üstündürsə, bu dərnəkdən yararlana bilərlər. Qeyd edək ki, Robotexnika Dərnəyində şagirdlər dəqiqlik, analitik düşünmə, problem həll etmə, qərar vermə, komanda ilə işləmək kimi bacarıqları, həmçinin təhsil müəssisələrində əldə etdikləri bilikləri real tətbiq etmə imkanları əldə edirlər. Onlardan mühəndisliyə maraq yaranır. İnformasiya, kommunikasiya texnologiyalarından səmərəli istifadə etmə bacarığı formalaşır, proqramlaşma üzrə bilikləri artır. Demo versiyası var, demo. Yəni, faktiki default deyirik biz ona. Amma sonradan biz buna istənilən funksiyaları buna tətbiq edə bilirik kompüter vasitəsilə. Və indi hal-hazırda mən sizə göstərəcəm bunun imkanlarını. Bax, burada deməli USB portdur, Universal Serial Boot gedir. Ondan sonra demək burada deməli pinlərdir, kontaktlardır. Eyni zamanda buna daxil olmaq olur yaddaş kartları ilə. Məlum olduğu kimi, robototexnika müasir informasiya, texnologiya, kommunikasiya sahəsinə yaxın bir sahədir və əsas məqsəd burada bu robototexnologiyalarla bağlı olan kompüter sistemlərinin öyrənilməsidir. Biz dərnəkdə müxtəlif funksional robotları yığırıq, onları dizayn edirik və sonda biz onları proqramlaşdırırıq. Ümumiyyətcə, bu sahə çox önəmli bir sahədir bugünləri. Biz 4-cü sənaye inqilabı dövründə yaşayırıq. Dünyanın bir çox ölkələrində robototexnologiyanı sahələrin sahəsi artıq adlandırıblar və bir çox qabaqçıl ölkələrdə artıq milli robototexnologiya strategiyaları hazırlanmaqdadır. Sahənin əhəmiyyətini eyni zamanda belə bir faktla da göstərmək olar ki, bu yaxınlarda Google kimi nəhəng bir şirkət intellektual robototexnologiya sahəsində fəaliyyət göstərən 8 böyük nəhəng şirkəti almışdır. Muxtar Respublikamızda da robototexnologiya sahəsinə böyük diqqət ayrılır. İndi hal-hazırda hətta Muxtar Respublikanın ən uçqar bölgələrində fəaliyyət göstərən məktəblərə belə lazımi, robototexnologiyaya aid lazımi avadanlıqlar verilir. Məktəblər yavaş-yavaş bu texnologiyalarla təhciz edilirlər. Və biz dərnəyimizdə çalışırıq ki, ilk növbədə uşaqlarda texnogen bir təfəkkür formalaşdıraq. Biz sözsüz ki, çalışmalıyıq ki, robototexnologiyada müxtəlif robotları hazırlayanda çalışmalıyıq ki, robotlar biz robotlara deyil, robotlar bizə xidmət eləsinlər. Bu texnogen inkişafda bu gün əsas prinsipal məsələlərdən də biridir. Sözsüz ki, uşaqlarda
texnogen düşüncə tərzi formalaşır, analitik düşüncə formalaşır. O uşaqlar riyazi, informasyon, texnoloji, sistem düşüncə təzlərini başlayırlar mənimsəməyə və ona görə də bu hesab edirəm ki, getdikcə də bu sahə inkişaf edəcək. Biz dərnək çərçivəsində uşaqlara bir sıra proqram dillərindən minimum basic dərslər keçirik. Bu HTML-dir, Hypertext Markup Language-dir, PHP-dir, Java-dır, JavaScript-dir, Ajax-dır, eyni zamanda Python proqramının minimum baza əsaslarını keçirik və eyni zamanda bu dərnəyin üstünlüyü odur ki, uşaqlar burada texniki ingilis dilini minimumda olsa mənimsəyirlər. Çünki bildiyimiz kimi adım bayaq sadaladığım proqramların bütün operatorları ingiliscədir. Mən 7-ci sinif şagirdi Mahmudov Yusif. Mən Uşaq Gənclər Yaradıcılıq Mərkəzinin Robotexnika Dərnəyi üzvüyəm. Mən robotexnikaya 2 ildir gəlirəm. Keçən dəfə keçirilən yarışda mən də iştirak elədim və birinci yeri tutdum və bu yarışda istifadə etdiyim robot budur. Mən robotu 2 motordan, 2 sensordan, bir də beyindən hazırlamışam. Gələcəkdə yenə öz robotumun yarışı olacaq. Mən orada daha yaxşı edib yenə birinci yeri tutmaq istəyirəm. Muxtar Respublikada ilk olan Matbilus Dərnəyi uşaqlara riyaziyyatın sirlərini daha əyləncəli, asan yolla öyrənməklərinə və əzbərçilik vərdişinə son qoyulmasına kömək edir. Bu üsul şagirdlərdə tapşırıqları daha tez və sürətli aparmalarına səbəb olur. Dərnək proqramında istifadə olunan metodda dərnək üzvlərində özünə inam yaranır və beynin hər iki yarım kürəsinin eyni anda işləməsinə səbəb olur. Dərnək proqramı Türkiyə təhsil sisteminə əsaslanan formada tədris olunur. Bunu qeyd etmək istəyirəm ki, dərnək proqramı Muxtar Respublikada yalnız Heydər Əliyev Uşaq Cəsarət Yaradıcılıq Mərkəzində tədris olunur. Bu, hindlilərin öyrətmiş olduğu bir hesablama sistemidir. Vedik riyaziyyatının üzərində qurulubdur. Öyrətmə sisteminin 16 qaydası vardır ki, vurma və bölmə əməli həmin qayda üzərində tədris olunur. Dünyanın inkişaf etmiş ölkələri bu tədris sisteminə artıq vedik riyaziyyatına müraciət edirlər. Çünki təhsil sahəsində aparılan araşdırmalar göstərir ki, bu sahədə özünü sınayan, bu sahəni, elm sahəsini, bu hesablama sistemini öyrənənlərin digərlərindən hesablaması daha sürətlidir və daha effektlidir. Ona görə artıq inkişaf etmiş ölkələr vedik riyaziyyat sisteminin hesablama sistemindən istifadə edir. Bu elm sahəsini öyrənənlər astronomiyada və yaxud da digər dəqiq elmlərdə özünü daha yaxşı göstərir, fəlsəfədə. Mən Emin Xəlizadə, 6-cı sinif şagirdiyəm. Mən buraya, mən oktyabr ayından yazılmışam. Burada mən riyaziyyatı daha dərindən öyrənib. Bu dərinliyə gələndən sonra mən artıq mənim riyaziyyatı daha sürətli hesablayıram. Dərslərinin tərsini görürəm. Hər bir uşaq məncə Matbilis dərnəyinə üzv olmalıdır. Matbilis çox gözəl bir dərnəkdir. Mərkəzdə uşaqların sevərək getdiyi Mental Aritmetik Dərnəyi şagirdlərdə sürətli və dəqiq şəkildə hesablama bacarığının artmasını formalaşdırır. Mental zehin, aritmetika isə toplama, çıxma, vurma, bölmə deməkdir, riyazi termindir. Mental aritmetika uşaqlara nə verir? Rəqəmlərin sürətli şəkildə zehni olaraq toplanması, çıxılması, vurulması və bölünməsidir. Mental aritmetika özü bir proqramdır. O proqramı təxminən 8 ay müddət çəkir. İlk 4 ayda biz birinci 8 ayımızda toplama çıxma, yəni birinci 4 ayında toplama, ikinci 4 ayında isə çıxmanı öyrədirik sürətli şəkildə. Növbəti 8 ayda isə vurma və bölmə. Təxminən ondan hər biri 4 ay təşkil edir. Mental aritmetikaya adətən 4-14 yaş arası uşaqlar gəlir. Buna səbəb ondan ibarətdir ki, bu yaş qrupunda uşaqların beyin inkişafı təxminən başlayır və 13-14 yaş aralığında uşaqların beyin inkişafı durur. Yəni, daha doğrusu, sağ və sol beyin yarımkürələrinin ixtisas seçimi dayanır. Normalda uşaqlarda riyazi hesablamaların hər biri beynin sol yarımkürəsində getdiyi halda, mental aritmetika ilə məşğul olan uşaqlarda isə beynin həm sağ, həm də sol yarımkürəsindən istifadə edərək hesablamağı həyata keçirir. Bu necə olur? Normal uşaqlar şifahi rəqəmləri əzbərləmə üsulundan istifadə edərək hesablayır, yəni rəqəmləri toplayır, çıxır, vurur və böldür, bunu şifahi olaraq icra edir. Lakin
mental aritmetiklə məşğul olan uşaqlar dərsdə ABAK-ın quruluşunu öyrənir və ABAK-ı bir müddət istifadə etdikdən sonra zehninə keçirdir və normalda da beynin sağ yarımkürəsi görmədən cavabdə olduğuna görə uşaqlar sol yarımkürəyə rəqəmi qəbul edir və sağ yarımkürədə hesablayır və nəticəni elə tapır və nəticə etibarilə həmin uşaqların sürəti öz normal sürətlərindən 10, 15, 20 hətta daha çox artır. Mental aritmetika uşaqlara yəni faydaları nədir? Birinci olaraq uşaqlarda demək sürət hesablama qabiliyyəti formalaşır. Bütün rəqəmləri istənilən rəqəmi sürət şəklində toplayır, çıxır, vurur və bölür. Burada da təbii ki, həm zehindən istifadə edir, həm də barmaqlarından istifadə edə bilir. Normalda barmaqlarımızın da hər birinin rəqəm dəyəri vardır. İkinci olaraq uşaqlarda güclü yaddaş formalaşır. Bunun da səbəbi budur ki, uşaqlar hesablama apardıqda gördükləri rəqəmləri yadda saxlamaq məcburiyyətindədirlər. Flash anzanda, proqramda o rəqəmləri yadda saxlamalıdırlar ki, nəticəni düzgün cavab versinlər. Uşaqlar bununla mütəmadi məşğul olduqca uşaqlarda yaddaşı müəyyən qədər artır. Eyni zamanda uşaqlarda diqqət artır. Diqqət də həmçinin flash anzan nə deməkdir? Biz proqramdan istifadə edirik. Flash sürət anzan isə rəqəmlərin itib gəlməyidir. Uşaqlar saniyənin 10-da 1-i müddətdə gələn rəqəmləri diqqətli olduqları halda görə bilir və nəticə etibarilə bunlar flash anzandan istifadə etdikləri müddətcə uşaqların diqqəti artır. Uşaqlarda eyni zamanda görmə sahəsi genişlənir. Bu nə deməkdir? Normal uşaqların görmə sahəsi 160-210 dərəcə olduğu halda dəqiq görmə sahəsi insandan insana dəyişir. Bura gələn uşaqlarda isə, mental aritmetika ilə məşğul olan uşaqlarda isə dəqiq görmə sahəsi fərqlidir və hər biri bura gəldikdən sonra dəqiq görmə sahəsini artırır. Yəni, eyni anda bir neçə rəqəmi görə bilir. Bu da təbii ki, beynin inkişafı deməkdir. Mental aritmetika uşaqlara başqa nə verir? Bunlardan biri də kinestetik öyrənmə qabiliyyətidir. Uşaqlar ABAK-a toxunduğu müddətdə beynin iki hüceyrəsi arasında sinaptik yollar yaranır və bu da beyin hüceyrəsində nə qədər sinaptik yol yaranırsa beynin inkişafına gətirib çıxarır. Nəticə etibarilə həmin uşaqlar daha zəkalı, daha ağıllı ola bilir. Mental aritmetika ilə məşğul olan uşaqlarda sürətli reflekslər formalaşır. Buna səbəb ondan ibarətdir ki, uşaqlar istər ABAK-da hesablama apararkən, istərsə də barmaqda hesablama apararkən məcbur reflekslərini artırmalıdırlar ki, hesablama qabiliyyətləri artsın və uşaqların hesablama qabiliyyəti artdıqca uşaqların düz mütənasib olaraq sürətli refleksləri də artmış olur və nəticə etibarilə uşaqlarda bu tərəfdən də inkişaf etmiş olur. Qeyd etmək yerinə düşər ki, məktəbdən kənar təhsilin prioritet istiqamətlərinin formalaşdırılması və bu istiqamət üzrə müvafiq zəruri tədbirlərin həyata keçirilməsi diqqət mərkəzindədir. Uşaq, yeniyetmə və gənclərin maraq, meyil və bacarıqlarının müəyyənləşdirilməsi, həmçinin onların yaradıcılıqlarının, asudə vaxtlarının təşkilinin, fiziki inkişaflarının təmininin dəstəklənməsi, eyni zamanda şagirdlərin tərbiyəsi, onların zərərli vərdişlərdən qorunması ilə bağlı maarifləndirmə mexanizmlərinin təşkil edilməsi və daim təkmilləşdirilməsi diqqət mərkəzində olan əsas məsələlərdəndir. Bəli, dəyərli valideynlər, əgər siz də övladınızın sağlam və hər tərəfli böyüməyini istəyirsinizsə, yolunuzu məktəbdən kənar təhsil müəssisələrindən sala bilərsiniz.